Almaniya qanunvericiliyi səfərbərlikdən yayınmaq üçün ölkəyə gələn kişilərin Ukraynaya ekstradisiyasına icazə vermir. Bu sözləri Almaniyanın Ədliyyə və İştirakçıların Hüquqlarının Müdafiəsi Naziri Marko Buşman deyib. Mən Ukrayna hökumətinin Ukraynalı kişilərin orduda xidmət etmək üçün vətənlərinə qaytmaq istəyini başa düşürəm, amma bu ölkənin Ədliyyə Naziri kimi deyirəm ki, Almaniyadakı hüquqi vəziyyət bu şəxslərin ekstradisiyasına imkan vermir, nazir bildirib. Almaniya hökumətinin məlumatına görə 2022 İlin fevralından bəri Ukraynadan Almaniyaya 18-60 yaş arası 221571 kişi gəlib.